Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 98-99-da yerləşən İki sonlu çoxluğun fərqi mövzusunu izah etmək istəyirəm. Mövzuyə keçməzdən öncə nəzərinizə çatdırmaq istərdim ki, bundan sonra da kanalımızda 6-cı sinif riyaziyyat dərsliyinin yerdə qalan bütün səhifələrini çəkib yerləşdirəcəm. Yeni video dərslərimdə sizlərin istəyini nəzərə alaraq bütün çalışmaların bütün bantlarını və variantlarını tam ətraflı şəkildə izah edib göstərəcəm. Sizlər də bu cür video dərslərin davamını testsiz görməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizi izləməyə davam edin, mənə keçin mövzunun izahına. Mövzumuz iki sonlu çoxluğun fərqidir. Biz aşağı siniflərdə, daha doğrusu 5-ci sinifdə çoxluq anlayışı ilə çoxluqların kəçməsi, birləşməsi, boş çoxluq və s. anlayışlarla tanış olmuşuq. Bu gün isə iki sonlu çoxluğu çoxluğun fərqini öyrənirik. Gəlin baxaq görək çoxluğun fərqi nə deməkdir. 2 dənə bizə çoxluq verilibsə, A və B çoxluqları. A çoxluğu ilə B çoxluğunun fərqi A çoxluğunun B-yə daxil olmayan, diqqət eləyin, A çoxluğunun B-yə daxil olmayan elementlərindən ibarət çoxluğa deyilir. Yazılışı bu şəkildədir. A və B çoxluqlarının fərqi. A - B də demək olar buna. Bu işarə ilə göstərilir. A çoxluğu ilə B çoxluğunun fərqi kimi oxunur. Bəzən arada çıxaq da oxunur. Bu çoxluqların fərqi A - B kimi də yazılır. Həmçinin B çoxluğundan A çoxluğunu da çıxmaq mümkündür. B - A. B çoxluğu ilə A çoxluğunun fərqi. İndi gəlin 2 dənə çoxluq götürək və nümunə üzərində araşdıraq görək çoxluqların fərqini necə tapırıq. A çoxluğunun elementləri 1, 2, 3, 6, 8, 9, 12-dir. B çoxluğunun elementləri 1, 3, 4, 5, 6, 7-dir. Diqqət eləsəniz, hər ikisində ortaq elementlər var. 1 həm A çoxluğunda var, həm B çoxluğunda var. 3 həm A çoxluğunda var, həm B çoxluğunda var. 6 həm A çoxluğunda var, həm B çoxluğunda var. Onların üstündən xətt çəksək, ortaq olan elementlərin üstündən xətt çəksək. Yerdə A çoxluğunda və B çoxluğunda müxtəlif elementlər qaldı. İndi A - B. A - B çoxluğunun elementlərini tapaq. A - B çoxluğunun elementləri A-da yerdə qalan elementlər olur. Birinci A gəlibsə, Oxşaraların üstünə xətt çəkdikdən sonra yerdə qalan elementləri götürürük. A-da yerdə qalan 2, 8, 9, 12. Əgər 1-ci B-çıxa A gəlibsə, B-də yerdə qalan elementləri götürürük. 4, 5, 7. Onda belə bir kiçik qayda deyim sizə. 2 dənə çoxluq verilib. Onların fərqini tapmaq istəyirsinizsə, öncə hər ikisində ora olan Ortaq elementlərin üstünə xətt çəkin və ya xot altından xətt çəkin. Bunu elədikdən sonra, əgər A - B yazılıbsa, birinci çoxluğun, birinci yazılan çoxluğun yerdə qalan elementlərini seçin, yazın. Məsələn 2, 8, 9, 12. Əgər B - A gəlibsə, yenə birinci yazılan çoxluğun B-nin yerdə qalan elementlərini seçin, yazın. Bu da çoxluqların fərqinin tapılmasının ən asan üsuludur. Həmçinin uşaqlar çoxluqların fərqini Eylerin diaqramları üzərində də göstərib daha aydın görmək olar. Bilirik ki, iki kəsişən çoxluq üçün, yəni ortaq elementləri olan çoxluq üçün kəsişmə bu ortadakı hissədir. Ortak elementlər bu ortadakı hissəyə yazılır. 1 3 6 A-da yerdə qaldı 2, 8, 9, 12, B-də yerdə qaldı 4, 5, 7. A - B fərqi bu göy rənglələn xəttirlənmiş hissədir. B - A fərqi yalnız B-yə aid olan elementlər olduğuna görə bu qırmızı xəttirlənmiş hissədir. Gördüyünüz kimi Venn diaqramlarında daha aydın görmək olur çoxluqların fərqini. Çoxluqların fərqi nin tərifi ndən alınır ki, çoxluğun özü ilə fərqi boş çoxluqdur. Çoxluğun özündən özünü çıxsanız, elə bütün elementlərin üstündən xətt çəkəcəyinizə görə element qalmır, boş çoxluq alınır. Onda yadınızda qalsın ki, çoxluğun özü ilə fərqi boş çoxluqdur. Özündən özünü çıxsanız element qalmayacaq, boş çoxluq alınacaq. Çoxluğun boş çoxluqla fərqi özünə bərabərdir. Niyə? Görəsən niyə özünə bərabərdir? Çoxluğun boş çoxluqla fərqi. Boş çoxluğun elementi yoxdur. Bunu aşağı sinfdən, 5-ci sinfdən bilirik. A çoxluğundan elementi olmayan boş çoxluğu çıxsaq, heç bir elementin ortaq olmayacağına görə üstünə xətt çəkmirik, heç nəyin üstünə xətt çəkmirik. Elə A çoxluğunun özü qalır. Çox A və B çoxluqlarının kəsişməsi yoxdusa, Ortaq elementləri yoxdusa, kəsişmələri boş çoxluqdusa, onda A çoxluğundan B-ni çıxanda elə A çoxluğu alınacaq. B çoxluğundan A-nı çıxanda elə B çoxluğu alınacaq. İndi bunları misal həlli üzərində daha aydın, yazılı vəziyyətdə göstərəcəm. Ümid eləyirəm ki, onda daha yaxşı başa düşərsiniz. Həmçinin biz yenə 5-ci sinifdə alt çoxluq anlayışını keçmişdik. Öncə xatırlayaq görək, alt çoxluq nə deməyi idi? Əgər B çoxluğunun bütün elementləri A çoxluğundan götürülübsə, həm də A çoxluğuna daxildirsə, onda deyirdik ki, B çoxluğu A çoxluğunun alt çoxluğudur. Və alt çoxluq işarəsi bu formada göstərilirdi. Yəni bu B A-nın alt çoxluğudur kimi oxunur. Əgər B çoxluğu A çoxluğunun alt çoxluğudursa, onda A - B fərqinə A-B fərqinə B çoxluğunu A çoxluğuna tamamlayan tamamlayıcı çoxluq deyilir. Tamamlayıcı çoxluq bu şəkildə işarə olunur. B-nin tamamlayıcısı B-ni A-ya tamamlayan bu şəkildə ifadə olunur. B çoxluğunu A çoxluğuna tamamlayan çoxluq. Həmin tamamlayıcı çoxluq da ümumi çoxluqdan öz alt çoxluğunu çıxmaqla alınır. İndi isə gəlin keçək çalışmalar həllinə. Çalışmaları izah edərkən yenə çatışacam bu dərslə bağlı sizə daha çox yardımcı məlumatlar verim. İndi isə keçək birinci çalışmamıza, nömrə 1. A, B çoxluqları verilmişdir. Tapın A və B çoxluqlarının birləşməsini. Əvvəlcə çoxluqları yazaq. A çoxluğuna hansı elementlər daxildir? 22 33 66 88 99 Bu A çoxluğunun elementləridir. İndi B çoxluğunu yazaq. B çoxluğuna hansılar aiddir? 11 33 44 55 66 77. Bu da B çoxluğunun elementləridir. C çoxluğunun elementlərini də qeyd eləyək. 10 13 44 57 57 66 77 Bu da C çoxluğunun elementləri oldu. Keçək A bəndinə. A bəndində A birləşir B. Bunun elementlərini tapmalıyıq. Çoxluqların birləşməsini yadımıza salaq. Biz bunu keçmişik 5-ci sinifdə. Çoxluqları birləşdirmək üçün çoxluqların hər birinə daxil olan elementləri yazırdıq sadəcə olaraq. Ortak olan, hər ikisinə daxil olan elementləri bircə dəfə yazırıq da, təkrar yazmırıq. Gəl indi qeyd edək. A və B çoxluqlarının birləşməsini yazarkən birinci gəl olan elementlərini qeyd edək. A-da var idi 22, 33, 66, 88, 99. Diqqət eləsəniz, hamısını seç, yazdım. 1-ci çoxluğun A çoxluğunun bütün elementlərini yazdım. İndi keçək B çoxluğunun elementlərini yazaq. 11 33 artıq bir dəfə yazdığımıza görə təkrar yazmağımıza ehtiyac yoxdur. 44-ü yazaq. 44 55 B çoxluğunda 66 var. Bayaq artıq 66-nı bir dəfə yazmışıq A çoxluğunun içərisində. Ona görə yazmırıq təkrar. Bir də 77. Onda birləşməni qurarkən, çoxluqların birləşməsini elementlərini yazarkən, birinci çoxluğun bütün elementlərini yazın, sonra keçin ikinci çoxluğa. İkinci çoxluğun da bütün elementlərini yazırsınız. Sadəcə təkrar elementləri bir daha yazmırıq. Bir dəfə yazsaq kifayətdir. İndi isə keçək B variantına, kəsişməsinə baxaq. B kəsişir ailə. Çoxluqların kəsişməsi hər ikisinə daxil olan ortaq elementlər olur. Hər ikisində olan ortaq elementlər. Baxaq B və A çoxluğunun hansı ortaq elementləri var? 33 hər ikisində var, 66 hər ikisində var. Deməli ortaq elementlər 33-lə 66-dır. Ona görə kəsişməyə 33 və 66 elementləri daxil olur. İndi keçək C variantına. C variantında A kəsişir C ilə birləşir B ilə. Öncə bu mötərzənin içərisini həll etməliyik. A və C çoxluqlarını kəsişdirməliyik. Baxaq görək A və C çoxluqlarının hansı ortaq elementi var? A-da 22, 33, 66, 88, 99-dur. B-də 10, 13, 44, 57, 66, 77-dir. A və C çoxluğunda bircə dənə ortaq element var, 66. Ona görə kəsişməyə, kəsişməyə bircə dənə 66 daxil olacaq. Bu kəsişməmizin cavabı Kətişməni də B çoxluğu ilə birləşdirək. B çoxluğunun elementlərini yazıram. B çoxluğunun elementləri 11, 33, 44, 55, 66, 77. Bu kətişmənin cavabıdır. Sonuncu yazdığım çoxluq da B çoxluğudur. Bu iki çoxluğu birləşdirsək Elə 66 bunun içərisində var deyə bir də təkrar gətirib arxasına yazmıram. Amma burada yazılan element bu çoxluğun içərisinə aid olmasaydı, məsələn 49 olsaydı, gətirib sonuna bir də, də 49 əlavə eləyəcəkdi. Hazırda elə bu bu çoxluğu verir. 11, 33, 44, 55, 66, 77. 66 elə burada var deyə bir də təkrar əvəz elə içərisinə yazmadım. Bu çoxluq da elə b çoxluğu deməkdir. İndi isə keçək ikinci çalışmamıza. Verilmiş m, n çoxluqlarına əsasən aşağıdakıları tapın. Öncə çoxluqlarımızı yazaq. Nömrə 2. M çoxluğuna hansı elementler daxildir? A, B, K, 6, 19, 21. A, B, K, 6, 19, 21. M çoxluğuna hansılar daxildir? M, N, A, 5, 7, K. M çıxaq, eni tapaq. m - n = İndi mənə diqqətlə qulağ asın. Çoxluqların fərqini taparkən hər ikisi öncə ilk işiniz hər ikisində olan ortaq elementlərin üstündən xətt çəkmək olsun. Həm n, in, həm n-ə aid olan ortaq a var, üstündən xətt çəkdik. k var, üstündən xətt çəkdik. Başqa ortaq elementləri yoxdur. Ortaq elementlərin üstündən xətt çəkəndən sonra diqqət eləyirik. 1-ci M gəlib. M - n-dir. 1-ci M gəldiyinə görə M-də yerdə qalan elementləri seçib yazırıq. M-də yerdə hansı elementlər qaldı? B qaldı. 6 qaldı. 19 qaldı. 21 qaldı. 1-ci M gəldiyinə görə M-in yerdə qalan elementlərini seçdim, yazdım. Əgər belə olsaydı, n-m olsaydı, birinci yerdə n gələrdi. İndi n-in yerdə qalan elementlərini seçib yazıram. n-in yerdə hansı elementləri qalıb? m, n, 5, 7. Bir də də buna diqqət eləyib bu qaydanı öyrənsəniz, bilin ki, çoxluqların fərqində çətinliyiniz olmayacaq. Sonra Kecək M - boş çoxluq. M - boş çoxluq elə M-in özünü verəcək. Nəyə görə? Yuxarıda bir qayda keçdik ki, çoxluğun boş çoxluqla fərqi çoxluğun özünə bərabərdir. Yəni A çoxluğundan boş çoxluq çıxsaq elə çoxluğun özünü alarıq. Onda M çoxluğundan boş çoxluğu çıxsaq elə çoxluğun özünü alarıq. M trax M birləşir N-lə. Öncə mötərizənin içini həll eləyək, birləşməni yazaq, birləşmənin elementlərini. 1-ci M çoxluğunu qeyd eləyirəm. M çoxluğu hansıdır? A, B, K, 6, 19, 21. M çoxluğunun elementlərini yazdım. İndi keçirəm mötərzənin içini həll eləyəm. Birləşməni yazaq. Birləşir. Birləşməni yazanda M-in bütün elementlərini qeyd eləyəcəm. A, B, K, 6, 19, 21. Sonra keçək N-in elementlərinə. M, N. A var yazmırıq. 5, 7, K da var yazmırıq. 1-ci yazdığım M-in əm çoxluqdur. 2-ci yazdığım isə mötərizənin içinin cavabıdır. İndi gəlin bu ikisinin fərqini tapaq. Hə, yox, bu fərq işarəsidir. Birləşmə artıq mötərizəncisidir, bu fərq işarəsidir. Çoxluqların fərqini hesablayaq. Çoxluqların fərqini taparkən hər ikisindən ortaq elementlərin üstünə xətt çəkirəm. A A üstünə xətt çəkdik. B, B üstünə xətt çəkdik. K, K üstünə xətt çəkdik. 6, 6, 19, 19, 21, 21. Diqqət eləsəniz, ortaq elementlərin hamısının üstünə xətt çəkdik. İndi yerdə qalan elementlər M - bu yazıldığına görə M-in yerdə qalan elementlərini yazmalıyıq. Hazırda M-in elementləri qalmadı. Hazırda birinci çoxluqda M-də element qalmadığına görə bunun cavabı boş çoxluqdur. Ümumi M-in elementi qalmalı idi ki, biz cavabı həmin elementlərdən yazaq. İndi isə keçək üçüncü çalışmamıza, nömrə 3. Euler Venn diaqramını əsasən müəyyən edin. Euler Venn diaqramına diqqətlə baxasaz, S və K çoxluqlarının kəsişməsi, birləşməsi verilib. A bəndində S - K. S-dən K-nı çıxanda sadəcə S-in yerində qalan elementləri götürməliyik. S-dən K çoxluğunu çıxdıq. Yerdə hansı elementlər qaldı? Ümumi görürsüz, K-nı tam çıxdım. Bütövlüklə çıxdım. Yerdə qaldı C, 99, 222. Ümumi çoxluğun üstündən əlimdən tutdum. S-in yerdə qalan elementləri oldu C, 99 və 222. 222. İndi keçək digərinə. K çıxıq hesabaxa. B bəndə. K - S. İndi K-dan S-i çıxıram. K-dan S-i çıxanda S-in üstünə, S-in dairəsinə ümumi ədədi qoydum. Mütövlükdə S-in dairəsini tutdum. Diqqət eləsəniz, K-da yerdə nə qaldı? M 12 54 4. K-dan ümumi S-in hamısını çıxdım hamsını götürdüm bütöv dairəsini sim bütün hamsını çıxdım bərabərdir k-da qaldı m 12 54 və 4 sonra c bəndinə keçək s birləşir k s ilə k-nın birləşməsi Əslə qanun birləşməsi ümumi bütün burdakı elementlərin hamısına bərabər olur. Hamısına, bütün elementlərə. Başlayaq. C 99 222 PA sonra M sonra 12 sonra 1254 və 4. Bunu da qeyd elədik. Sonra keçək K kəsişir S ilə. K ilə S'in kəsişməsi sadəcə bu ortadakı hissədir. P ilə A. C K kəsişir S. de ortadaki hisse P A elementləri. Bu kirimet oldu, sonra keçək bu nisbətən çətin olanlara. S birləşir. S - K. Yuxarıda bunları yazmışdıq. Diqqət eləsəniz S ilə K-nın fərqini yazmışıq bu yuxarıda. Qeyd eləmişik. S ilə S es - K-nı birləşdirdikdə S-in özü budur. İndi şəkli diqqətlə baxın. S-in özü bu dairədir. Tünd rəngdə olan dairədir S. S - K isə bu kənarda qalan bax bu aypara kimi olan hissədir. Birləşdirdikdə təbii ki, ümumi S alarıq. Lap istəyirsiniz onu yazaq. Birinci S-in elementlərini yazıram. S-in elementləri C 90, 99 222 PA bu S n -in elementləridir. İndi bununla birləşdirirəm S-K-nı. S-K da C 99 222-dir. Bu elementləri birləşdirdikdə təkrar elementlərdən elə bir dəfə yazacam. C 99 222 PA. Və bu da elə bizə S-in özünü verir. Şərhayət tapdıq S-dir. Yazılı şübut etlədik ki, bu S-dir. İndi isə gəlin keçək E variantına. Yenə də birinci şəkli üzərində şərhayət tapırıq, sonra əsaslandırarıq. S birləşir K-S. K-S K-dan S-ə çıxdıq. K-dan S-ə çıxdıqda, ümumi dairədən çıxdıqda nə qaldı? M 12 54 4. İndi bunu S ilə birləşdirirəm. Bax bu qrafda qalan bu hissəni baxın. Qrafda qalan bu hissəni S ilə birləşdirirəm. Təbii ki, ümumilikdə S ilə K-nın birləşməsinə bərabər verəcək. Gəlin indi yazaq, riyazi qaydada yazaq. Bərabərdir. Öncə S-in elementlərini yazıram. S-in elementləri hansı idi? C, 99, bu C-dir. C, C 99, 222. Sonra P, sonra A. Bu S-in elementləridir. Birləşir. İndi K - S-i yazıram. K - S tam da bax bu kənarda qalan hissədir. M 12 54 və 4. Bu iki çoxluğu birləşdirdikdə hər ikisinin bütün elementlərini yazmalıyıq. Sadəcə ortaq element varsa bir dəfə götürürük. Hazırda da ortaq elementləri yoxdur. C 99 222 P A bu birinci n elementləri, sonra gəlir ikinci n elementləri M 12 54 4. Bu da ikinci n elementləri yazdıq. Gördüyünüz kimi bu elə bizə ümumi S birləşir K-nı verir. K-nin ümumi birləşməsini verir. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. Qəsəbədə 180 ailə yaşayır. Onlardan 65-inin həyətində it, 73-ünün həyətində pişik var. 33 ailənin həyətində isə həm it, həm də pişik var. Aşağıdakıları təyin edin. Bir-bir yazaq. Qəsəbədə verilən şərtləri yazaq. 180 ailə yaşayır. 65'inin hayatında it var. İt 73'ünün hayatında pişir. 33 ailənin həyatında isə həmin təmshift var. İndi bu verilənlərə əsasən biz aşağıdakı suallara cavab verməliyik. Şərtləri qoy bu şəkildə qoyum görəsən, onsuz da kitabda verilmişdi. Birincisində A bəndində bizdən soruşulur ki, həyətlərdən neçəsində yalnız it var. Həyətlərdən neçəsində yalnız it var? Baxaq. Neçə də nə it saxlayan var idi? 65 nəfər həyatında it saxlayırdı. Bunlardan 33-ü həm də pişik saxlayır. Ona görə 65-dən çıxmalıyam 33-ünü. Bərabərdir 32 nəfər yalnız it saxlayır. 32 nəfər yalnız it saxlayır. Ümumi it saxlayan 65 ailə idi. 33-ünün həm də pişi var idi. Ona görə yalnız it saxlayanları tapmaq üçün çıxdıq. Sonra keçək B bəndinə. Heyətlərdən neçəsində yalnız pişik var? 73 həyətdə pişik var idi. 73 ailə pişik saxlayırdı. Onların 33-ünün həm də iti var. Ona görə yalnız bişik saxlayanları tapmaq üçün 73-dən 33-ünü çıxırıq, bərabərdir 40. Həyətdə bişik var. Və ya hut 40 ailə bişik saxlayır, belə də yaza bilərik. Həyətdə yalnız bişik var. Yalnız sözünü də yazaq. Yalnız. Bu söz mütləq yazılmalıdır yoxsa ümumi pişik saxlayanlar hesablana bilər. İndi keçək cəbəndinə. Cəbəndin də deyilir ki, həyətlərdən neçəsində nə it, nə də pişik var. Deməli, qəsəbədə 73 nəfər pişik saxlayırdı, 65 nəfər it saxlayırdı. Bunlardan e, toploq öncə bunları 138 ailə eləyir. Bu 138 ailənin içərisində 33 dənə ailə həm iti, həm şiy olan ailədir. Buna görə o 33-ü çıxaq oradan. 33-ü çıxdıqda 105 ailə heyvan saxlayır. Yəni sırf bu 105 ailə ev heyvanı saxlayır. Ya it, ya bişik, şey, hərəsinin hansısa birini. Ümumi də 380 ailə var idi. 180 ailədən bu 105 ailəni çıxsaq 75 ailə nə it, nə də bişik saxlamır. bu heyvanlardan heç biri o həyətdə yoxdur. O ailə heç bir heyvan saxlamır. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Euler və diaqramların köməyi ilə göstərin. A bəndində dükana gələn satıcılardan 16-sı ayaqqabı, 23-ü isə çanta aldı. 9 nəfər həm ayaqqabı, həm də çanta aldı. Neçə nəfər yalnız ayaqqabaldı, neçəsi yalnız çanta aldı? Öncə şərti yazaq A bəndində. Alıcılardan 16-sı ayaqqabı. 23-ü çanta. aldı. 9 nəfər həm ayaqqabı, həm də çanta aldı. Digər nəylərini diaqramımızı çəkək. Həm ayaqqabı, həm çanta alan 9 nəfərdir. Bu orta hissəyə yazdıq kəsişməyə. Bu olsun ayaqqabı. Ayaqqabılar onlar, bu da olsun çantalanlar. 9 nəfər də hər ikisini aldığına görə orta hissəyə yazdıq. 16 nəfər ayaqqabılan vardı. 9 nəfərinə çıxdıqdan sonra bu kənar hissəyə qaldı neçə sim? 7 nəfər qaldı. 23 nəfər çanta alan var idi. 9 nəfərini çıxdıqdan sonra görək bura neçə dənə çanta alan qaldı? 14 nəfər. Yenidən bax. Bu hissəni tutsam, ayaqqabı alanlar cəmi 16 nəfərdirmi? Bəli. Bu hissəni tutsam, çanta alanlar cəmi 23 nəfərdirmi? Bəli. İndi bəs bunu niyə belə yazdıq? Hər ikisinə alan 9 nəfərdir. Təkçi ayaqqabı alan, yalnız ayaqqabı alan 7 nəfər, yalnız çanta alan 14 nəfər var. Yalnız ayaqqabı alan alanlar. 16 - 9 = 7 nəfər. Yalnız çanta alanlar. 23 - 9 = 14 nəfər. İndi isə keçək B variantına sinifdə Sinifdəki 35 şagirddən 12-si rəsm çəkməyi, 15-i futbol oynamağı xoşlayır. 18-i isə musiqi alətlərində çalar. 5 nəfər həm rəsm çəkir, həm də futbol oynayır. 6 nəfər isə həm musiqi alətində çalar, həm futbolu xoşlayır. 3 nəfər həm rəsm çəkir, həm musiqi alətində çalar. Hər üç dərnəyə gedən şagirdlərin sayı 3-dür. Qalanları heç bir dərnəyə getmir. Gəlin öncə bu şərti yazaq. Sinifdəki 35 şagirddən 12-si rəsm çəkir. Virgül 15-i Bol oynayır. 18-i musiqi alətində çalar. 18-i musiqi alətində çalar. nöqtə 5 nəfər həm rəsm, həm futbolla məşğul olur. 5 nəfər həm rəsm çəkir, həm də futbolla məşğul olur. 6 nəfər 6 nəfər həm musiqi alətində çalar, həm futbolla məşğul olur. Həm musiqi Həm musiqi, həm futbolla məşğul olur. 3 nəfər həm rəsm çəkir, həm musiqi alətində çalar. Hər üç dərnəyə gedən 3 şagirdlərin sayı 3-dür. Hər üç dərnəyə gedən 3 şagird var. İndi gəlin bu dediklərimizə əsasən biz Euler Venn diaqramını çəkək. Sonra da bir-bir müəyyənləşdirərik hər birinə neçə nəfər şagirdin getdiyini. 3 dənə olduğuna görə eyləvər diaqramını bu formada yazdım. Bura olsun musiqi. Bura olsun futbol. Bura da olsun rəsm. İndi hər üç ıı, idman növünə, daha doğrusu hər üç dərnəyə gedənlər bu Kəsişmə də qeyd olunacaq. Bax bu, bu hissədə hər üçünə gedən bu hissədə qeyd olunur. Neçə nəfərdir? 3 nəfərdir. 3 nəfər hər ikisinə gedir. İndi baxaq, musiqi və futbola gedənlər, həm musiqi, həm futbola gedən neçə nəfərdir? 5 nəfər həm rəsim, həm futbola gedir. 6 nəfər həm musiqi, həm futbola gedir. 6 nəfər Bu kəsişmə hissəsinə yazılmalıdır. Bax bu hissəyə 6 nəfər həm musiqiyə gedir, həm futbola gedir, kəsişməyə. 6 nəfərdən 3-ü bura düşdüyünə görə bura cəmi 3 nəfər yazırıq ki, topluyanda 6 versin musiqinə və futbolun kəsişməsi. 5 nəfər həm rəsmə, həm futbola gedir. Rəsmlə futbolun kəsişməsi, rəsmlə futbolun kəsişməsi. Bax bu balaca hissə olmalıdır 5 nəfər. 3-ü burada olduğuna görə 2 nəfər yazıram ki, bura Ümumi topladıqda futbolla rəsmin kəsişməsi 5 olsun. Hər ikisinə gedən 5 nəfər şagird olduğuna görə. Həm musiqi, həm rəsmə gedən, yəni musiqi ilə rəsmin kəsişməsi 3 nəfərdir. RO 3 nəfər də qeyd elədik. İndi keçək digər şərtlərimizə. Sinifdə 35 12 nəfər rəsm çəkir. Rəsm çəkən 12 nəfərdir. 12 nəfərdən ikisini çıxanda 10, ondan da 3-ü çıxanda 7. Təkcə bura 7 qalır. Ümumi toplayanda rəsm çəkənlərin dairəsinə baxsaq, yenə cəmi 12 verir. Cəmi rəsm çəkən 12 nəfərdir. Yalnız rəsm çəkən 7 nəfər qalır. 15-i futbol oynayır. 15 nəfər futbol oynayan var. Cəmi 15 nəfər futbol oynayan var. 15 nəfərdən 2, 3, 3. Toplasam neçə eləyir bu? 5, 3, 8-in çıxıq 15-dən 5-ini çıxanda 10, 10-dan da 3-ü çıxanda 7. Toplayıq görək yenə 15 eləyirmi? 10, 15, bəli. Yalnız futbol oynayan da 7 nəfər oldu. 18-i musiqi alətində çalar. Musiqi alətində çalan bu musiqinin dairəsi cəmi 18 olmalıdır. 18-dən də 336-sını çıxsam qalır 12 nəfər. Yalnız musiqi çalan da, musiqi alətində ifa edən də, musiqi alətlərini çalanda oldu 12 nəfər. İndi gəlin bu verilənlərə əsasən bir-bir suallar cavablandıraq. Birinci, neçə nəfər yalnız rəsm çəkir? Yalnız rəsm çəkən 7 nəfər. İkincisi. Neçə nəfər yalnız futbolu seçib? Yalnız futbolu seçənlər də 7 nəfərdir bu kənarda qalan. 7 nəfər. Sonra keçə 3-üncüsünə. Neçə nəfər musiqi alətində çalar? Neçə nəfər musiqi alətində çalar? Yalnız musiqi demir, vaxt diqqət eləyirsənsə eləcə nə musiqi alətində çalar. Musiqi alətində çalanlar bu musiqinin dairəsinə daxil olanlar da 18 nəfərdir. musiqi alətində çalanlar 18 nəfərdir. Neçə nəfər heç bir dərnəkdə iştirak etmir? İndi buna baxacağıq. 4-cü baxaq görək neçə nəfər heç bir dərnəkdə iştirak getmir. Ümumi sinifdə 35 nəfər var idi. Toplayaq görək burda neçə nəfər var. 12, üstünə 3 gəldim 15, üstünə 3 gəldim 18, üstünə 2 gəldim 20, üstünə 7 gəldim 27. Üstünə də 7 gəlsəm 34 nəfər eləyir. 35 - buların cəmi 12 + 3 + 3 üstəgələk 2 üstəgələk 7 üstəgələk 7 dairələrin içini cəmlədim. bərabərdir. 35 - 34 1 nəfər. İndi isə keçək 6-cı çalışmamıza, nömrə 6. Euler vin diaqramlarının köməyi ilə təsvir edin. Sualları tərtib edərək cavablandırın. A bəndi. Riyaziyyat fənnindən keçirilən olimpiadada 40 şagird iştirak edir. Onlardan 35 nəfəri cəbr və funksiyalara aid tapşırıqları, 28-i isə həndəsədən olan tapşırıqları düzgün yerinə yetirmişdir. <coughs> İndi biz özümüzdən sual verməliyik, həm də Euler ven diaqramlarının köməyi ilə təsvir etməliyik. Yaxşı, öncə şərti yazaq. Olimpiadada 40 şagird iştirak edir. onlardan 35-i cəbir cəbir və funksiyalara vergül 28-i isə həndəsəyə əndə səhiyyət tapşırıqları düzgün yerinə yetirib. İndi gəlin eleven -in diaqramı vasitəsi ilə quraq təsvir edək. İndi öncə bir bu şərtə baxaq, sonra quralıq. Cəmi 40 nəfər şagird iştirak edib. Amma bunları topladıqda 50, hardasa 63 eləyir. Necə oldu ki? 40 nəfər şagird iştirak edib, amma cəbr və həndəsə suallarına cavab verənlərin sayını topladıqda 63 nəfər elədi. Deməli, bəzi şagirdlər həm cəbr, həm həndəsə suallarına cavab verib. Neçə nəfər? Yalnız də bir suallarına cavab verib. Sual. Neçə nəfər? Bu 1-ci olsun. Bu 2-ci sualımız olsun. Neçə nəfər? Hər iki Hər iki həm cəbir suallarına cavab verir. Və sərə. Bu formada suallar yazıq. Bir dənəsini də yaza bilərik. 3-cü sual: Neçə nəfər yalnız səndəsə suallarla cavab verib. İndi gəlin yavaş-yavaş sualları cavablandıraq. Bu şərtlərimiz idi, şərtləri qeyd elədik. 35 nəfər, cəmi 40 nəfərdir. 35 nəfəri cəbrə, 28 nəfəri həndəsə suallara cavab verir. Bunları topladıqda biz 50, 13, 63 nəfər alırıq. Axı 40 nəfər iştirak etmişdi. 63-dən də o 40-ını çıxmalıyam. Görüm neçə nəfər hər iki suala cavab verib? 23 nəfər həm cəbir, həm həndəsə suallarına cavab verir. Hər iki suala cavab verənlərin sayını tapdıqdan sonra indi baxaq yalnız cəbrə, yalnız həndəsiyə neçə nəfər cavab verib. Cəbrə cavab verən 35 nəfər idi. 35 nəfərdən 23-ü həm də həndəsiyə cavab verdiyinə görə çıxıram. Yerdə qaldı 12 nəfər. Yalnız Yalnız cəbr suallarına cavab verdi. 28 nəfər həndəsə suallarına cavab vermişdi. Bunlardan 23-ü həm də cəbrə cavab verdiyinə görə çıxıram. Yalnız həndəsə suallarına cavab verən 5 nəfər qaldı. Suallarla cavab verir. də eyləvin diaqramında da göstərək bunu. Cəbir, həndəsə. Hər ikisinə cavab verən 23 nəfər idi. Kəsişməsinə 23 nəfər yazdım. Bunu da belə qeyd eləyə bilərəm. Həm cəbir, həm həndəsə. Kəsişmə hər ikisinə aidd, 23 nəfər. 12 nəfər yalnız cəvrə cavab verib, 5 nəfər də yalnız səndə istəyə cavab verib. İndi keçək B variantına, B variantı sinifdə Sinifdə 26 şagird var. Onlardan 18-i ingilis dili 15-i rus dilini öyrənir. Gəlin indi suallar quraq. Neçə nəfər hər iki dili öyrənir? 1-ci sualımız. Nəçə nəfər hər iki dili öyrənir? Bunu tapmaq üçün ingilis dilini öyrənənlərlə rus dilini öyrənənləri topluyuram. 20, 33 nəfər. Bəs bizim sinifdə 26 nəfər var idi. Necə oldu ki, bu 33 nəfərə qalxa bildi? 33 nəfərdən də o 26 nəfərini çıxdıqda yerdə qalacaq 7 nəfər hər iki dili öyrənir. Deməli, yeddi nəfər həm ingilis dilinə qoşulub, həm də rus dilinə qoşulub. İndi keçək ikinci sualımıza. Yalnız ingilis dilini öyrənənlər. Öyrənənlər neçə nəfərdir? Bunu tapmaq üçün ümumi ingilis dilini öyrənənlərdən 7 nəfər çıxmalıyıq. 18 nəfər ingilis dilini öyrənirdi, 7-si həm də rus dilini öyrəndiyinə görə çıxırıq, 11 nəfər sırf ingilis dilini öyrənənlər qalır. Üçüncüsünə baxaq. Yalnız rus dilini öyrənən neçə nəfər şagird var? 15 nəfər rus dilini öyrənirdi. 15 nəfərdən 7-si həm dəngəli söyrəndiyinə görə, ingilis dilini öyrəndiyinə görə çıxırıq. Yerdə necəsi qalır? 8 nəfər. Venn diagramı ile de göstereyim onları. Rus, İngiliz. Rus dili, İngiliz dili. Hem Rus hem İngiliz dilini öğrenen 7 neferiydi. 7 nefer hem Rus hem İngiliz dilini öğrendiğine göre bu ortada etdim. 11 nefer yalnız İngiliz dilini öğrenen var idi. 8 nəfər də yalnız rus dilini öyrənən var idi. Bu da hər iki dili öyrənən. Bu da Eylervin diaqramı vasitəsilə göstərilməsi. İndi isə keçək C variantına. C variantında 6-cı sinifdə oxuyan 42 şagirddən 29 nəfəri botanika bağında zəmbək çiçəyinə, 23 nəfəri qızıl gülə qulluq edir. 42 şagirddən 29 nəfəri zəmbək çiçəyinə zambak çiçəyinə 23 nəfəri qulluq edir. İndi gəlin sual verək. Neçə nəfər hər iki çiçəyə qulluq edir? Neçə nəfər hər iki çiçəyə qolluq edir? Bunu tapmaq üçün 29 və 23-ü toplamalıyam. 40, 52. 52 nəfər alındı, amma sinifdə 42 nəfər var idi. Deməli, kimlərsə hər iki çiçəyə qolluq eləyir, ona görə sayı artıq alınır. 52-dən də 42-ni çıxanda 10 nəfər qalır. 10 nəfər həm ə, qızıl gülə qulluq eləyir, həm zəmbək çiçəyinə qulluq eləyir. Buna görə say artıq alınırdı. Keçə ikinci yalnız yəvəzənli aldı. Yalnız zambaq çiçəyinə qulluq edənlər neçə nəfərdir? Bunu tapmaq üçün zambaq çiçəyinə qulluq edən 29 nəfər şagird var idi. 29 şagirddən onu həm də qızıl gülə qulluq edirdi. Çıxanda 19 nəfər qalır. 19 nəfər. İndi keçək üçüncüsinə. Yalnız Yalnız qızıl gülə qolluq edənlər neçə nəfərdir? 23 nəfər Qızıl Gülə qulluq edirdi. Həmin 23 nəfərdən onu həm də Zəmbək çiçəyinə qulluq etdiyinə görə çıxaq, yerdə qalır 13 nəfər. Bunu Euler Venn diaqramı vasitəsilə də göstərə bilərik. 10 nəfər hər ikisinə qulluq edir. 13 nəfər qızıl gülə, 19 nəfər zəmbək çiçəyinə. Bu da zəmbək çiçəyi. də 7-ci çalışmamıza nömrə 7. Şəkildə verilmiş Eyler Venn diaqramlarına əsasən məsələ tərtib edin. Verilmiş ədədlər elementlərin sayını göstərir. Tutaq ki, gəlin bir, birinci də belə bir məsələ quraq. 6-cı sinif şagirdlərinin 23 nəfəri 23 nəfəri yalnız Azərbaycan dili 14 nəfəli yalnız riyaziyyat dərnəyinə qoşulub. 7 nəfər şagird isə hər iki dərnəyə qoşulub. 6-cı sinifdə neçə şagird var? Belə sadə bir məsələ qurdum, siz fərqli məsələlər də qura bilərsiz. 6-cı sinif şagirdlərindən 23-ü yalnız Laz Azərbaycan dili olmasın, başqa bir fəndə götürə bilərsiz. Tarix, coğrafiya, fizika, kimya, nə istəsəz götürə bilərsiz. 6-cı sinif şagirdlərinə 23 yarımınız Azərbaycan dili <coughs> 14-ü Yalnız riyaziyyat. 7 nəfər isə hər iki dərnəyə üzb olub Sinifdə neçə şagird var? İndi gəlin həllinə baxaq. 23 nəfər yalnız Azərbaycan dili, 14 nəfər yalnız riyaziyyat, 7 nəfər isə hər iki dərnəyə üzv olub. 23-nə 7-ni toplayanda 30, üstünə də 14 gələndə 44 Nəfəs şagird alındı. İndi isə keçək B variantına. B variantında da belə bir məsələ qura bilərik. Şagirdlər arasında keçirilən sorğunun nəticələrinə əsasən 13 şagird yalnız futbol oynamağı 11 şagird, rəsm çəkməyi 10 şagird isə 10 şagird isə tens oynamağı sevir. Belə bir məsələ qura bilərik. Şagirdlər arasında keçirilən sorğuya əsasən Əsasən 13 nəfər oynamağı, vergül 11 nəfər yalnız rəsm çəkməyi rəsm çəkməyi 10 nəfər isə isə yalnız tennis oynamağı sevir. Sevir. Başqa cürdə məsələlər qura bilərdik. Amma mən bu şəkildə qurdum. 7 nəfər hər 3 7 nəfər 7 nəfər hər 3 məşğuliyyəti sevir. Yəni hə, həm futbolu, həm tens oynamağı, həm də rəsm çəkməyi sevir. Sonra keçdik Həm futbol, həm futbol. Həm futbol, həm Həm futbol oynayan, həm rəsm çəkən çəkən neçə nəfərdir? Bu bir dənə sualımız olsun. Və artıq bir də nə sual qoya bilər ki, qoya bilərik ki. Həm rəsm çəkən, həm tenis oynayan neçə nəfər var? Başqa bir sual da qoya bilərsiz ki, sinifdə ümumiyyətlə neçə nəfər var? İndi gəlin bir-bir baxaq. Həm e, futbol oynayan, həm də rəsm çəkən neçə nəfərdir? 1 + 7 8 nəfərdir. Həm tenis oynayan, həm də rəsm çəkən neçə nəfərdir? 7 ilə 2-ni toplasaq 9 nəfərdir. 1 + 7 = 8 nəfər. 1-ci sualın cavabıdır. Bu 1-ci sualımızın cavabıdır. 2-ci sualımızın cavabı da 700 + 9 nəfərdir. 700 + 2 9 nəfər. 2 sual qoymuşduq, ikisinə də cavablandırdıq. Məsələdə fərqli-fərqli suallar da çıxarda bilərdiniz. İndi isə keçək 8-ci çalışmamıza, nömrə 8. A, B, C. Çoxluqları verilib, aşağıdakıları tapın. A bəndində. A - B. A çoxluğundan B çoxluğunu çıxmaq üçün hər ikisinin öncə ortaq elementlərinin üstündən xətt çəkirik. Həm A-da, həm B-də -2 var. 7, 8, 9, 0. 8 hər ikisində var. Mənfi -9 hər ikisində var. Mənfi -9 hər ikisində var. İndi yazaq yerdə qalan elementləri. A da yerdə hansı elementlər qaldı? 2 qaldı, 7 qaldı, 0 qaldı. İndi keçək B - A-nı da yazaq. C bəndini birinci yazacağam. B - A. B-də yerdə hansı elementlər qaldı? 12, -7 12 -7 9 ha hə, 0 hər ikisində var 0-ın üstündən xətcək 0 da hər ikisində var. Burda 0 qalmayacaq da. Çünki hər ikisində var. A-da yerdə qaldı 2 7. B-də qaldı yerdə qaldı 12 -7 9. A-B B-A-nı yazdıq. Bundan sonra keçək e, digərinə. D variantına A-C Ona görə artıq üstünə xətcəkdiklərimizi silirəm. Təzə çoxluqlarımızda artıq fərqli elementlər oxşar olduğuna görə onların üstünə xətcəyəcəyik. Keçdik b bəndinə. A - C. A - C. A ilə C-nin ortaq elementlərinə baxaq. Hər ikisində -2 var, üstlərinə xətcəkdik. Mənfi ikiləri C1 yox, 7-7 yox, 8 9 yox, 9 mənfi -9 -10 0. İndi A-da yerdə qalan elementləri yazıram. A-da yerdə hansı elementlər qaldı? 2 qaldı, 7 qaldı, 8 qaldı, -9 qaldı, 0 qaldı. Bicə də nə ortaq element -2 idi. A-C-ni yazdıq, C-A da variantlarda varmı? C-A da yoxdur. İndi keçirəm C variantına. C-B-ni yazaq. Bu dəfə C ilə B-nin ortaq elementlərinin üstündən xətt çəkirik. Həm C-də, həm B-də ortaq olan elementlər. Mənfi -2 hər ikisində var, üstündən xətt çəkdim. Mənfi -7 hər ikisində var, üstündən xətt çəkdim. 9 hər ikisində var, üstündən xətt çəkdim. 0, -9 yoxdur, -10 yoxdur. C-nin yerdə qalan elementlərini seçib yazıram. 1, -4 1, bir, bir də -10. Bunu qeyd elədik. C - B, B - C-ni də yazaq D variantında. B - C. İndi B-də yerdə qalan elementləri seçib yazacağam. 12 12 8 0 -9. Bunları da seçdik, yazdık. İndi keçək E variantına. Aynan B-nin kəsişməsinə baxaq. Aynan B-nin kəsişməsi hansı elementlər idi? -2 hər ikisində var idi. 8 hər ikisində var idi. -9 hər ikisində var idi, 0 hər ikisində var idi. İndi yazaq onları. Mənfi -2 hər ikisində var idi, 8 hər ikisində var idi. Mənfi -2 hər ikisində var, 8 hər ikisində var. Mənfi -9 və 0. Mənfi -9 və 0. Bu A ilə B-nin kəsişməsidir. İndi bunu da kəsiştirək C-nin elementləri ilə. C-nin elementlərini seçək yazaq. 12, mənfi... - oncu 1 - 2 C-nin elementləri oldu 1, mənfi, -2, 7, 1, mənfi, -2, mənfi, -7, 9, mənfi, -10. İndi bu iki çoxluğu kəsişdirək, ortaq elementlərini seçək. Bərabərdir. Hər ikisində olan mənfi, -2 var. Başqa da bir element yoxdur. 8 burada yoxdur, mənfi, -9 burada yoxdur, 0 yoxdur. Bir cədənə -2-dir. İndi isə keçək a bəndinə b - c birləşir ailə. b - c-ni yazmışdıq. b - c-nin elementləri 12 mənfi, -7 9dur. Daha doğrusu b - c-nin elementləri burdadır 12 8 0 mənfi, -9. Yazıram. b - c-nin yerinə 12 8 0 mənfi, -9. Birləşdirək a-nın elementləri ilə birləşir. A-nın elementləri hansılar idi? İndi onları seçək yazaq. 2, -2, 7, 8, -9, 0. Birləşdirdikdə bütün elementlərini yazırıq. A-nın öncə bu bütün elementlərini yazaq. 12, 8, 0, -9. Sonra keçək ikinci n elementlərini. 2 yoxdur, yazıram. Mənfi -2 yoxdur, yazıram. 7 yoxdur, yazıram. 8 var, təkrar yazmıram. Mənfi -9 var, yazmıram. 0 var, yazmıram. Bu da birləşməsi. Keçək F variantına. C birləşir A - B ilə. C-nin elementlərini yazıram öncə. 1, mənfi -2, mənfi -7, 9, - birləşir. A - B-ni də bayaq yazmışdıq. 2, 7 elementləri idi. Bunları birləşdirək. Hər ikisinə aid olan elementləri yazıram. 1, -2, -7, 9, -10. İndi keçirəm ikincisində. 2 i̇ki yoxdur, yazıram. 7 yoxdur, yazıram. Keçək 9-cu çalışmamıza. Z tam ədədlər çoxluğu, A mənfi tam ədədlər çoxluğu, B müsbət tam ədədlər çoxluğu olarsa, bu çoxluqları Eyler-Venn diaqramlarının köməyi ilə təsvir edin. Bu halda 0 ədədi harada yerləşir? Z tam ədədlərdir. Sonra A mənfi tam ədədlər mənfi tam ədədlər, çoxluğu B müsbət tam ədədlər çoxluğu. Ədədlər çoxluğu olarsa, Venn diaqramları vasitəsilə göstərək. A mənfi tam ədədlər olsun, B müsbət tam ədədlər olsun. Bu A çoxluğudur, bu B çoxluğudur. 0 onda bunların kəsişməsində olacaq. Çünki 0 nə mənfi deyil, nə müsbət deyil. Bunların kəsişməsində olacaq. Bu doludğu Z tam ədədlər çoxluğu. Bilirik ki, tam ədədlər mənfi ədədlər, müsbət ədədlər və 0-dan təşkil olunub. Hətta heç 0 onların kəsişməsi kimi yox, ayrıca da götürmək olardı. Elə gəlin 0-a ayrıca götürək çıxın çünki 0-ın işarəsi müəyyənləşdirilməyib. Nə mənfidir, nə müsbətdir. Gördüyünüz kimi 0-a ayrıca götürdüm. Tam ədədlərin tərifini yadımıza salsaq, tam ədədlər mənfi ədədlər, müsbət ədədlər və 0-dan ibarət idi. 0 nə mənfi, nə də müsbət deyil. Ümumiyyət nə birbaşa tam ədədlərə tabedir. İndi isə keçəcək 10-cu çalışmamıza, nömrə 10. Natural ədədlər çoxluğu ilə onların əksi olan ədədlər çoxluğunun fərqi hansıdır? Natural ədədlər çoxluğu bildiyimiz 1-dən başlayaraq sonsuz davam edən sayma zamanı istifadə etdiyimiz ədədlərdir. Onların əksi isə mənfi ədədlərdir. Fərqi boş çoxluqdur. Onların əksi olan mənfi tam ədədləri ə e, mənfi tam ədədlərin fərqi elə natural ədədləri verir. Bunu niyə belə fikirləşirik? Natural ədədlər 1-dən başlayaraq sonsuz davam edən sayma zamanı istifadə etdiyimiz ədədlərdir. Bunları həm də elə müsbət tam ədədlər kimi baxmaq olar. Həmin ədədlərin əksi olan ədədlər isə mənfi tam ədədlərdir. Bunların heç bir kəsişməsi olmadığına görə, iki çoxluğun kəsişməsi yoxdusa, onların fərqi elə özlərinə bərabər olur. Natural ədədlərdən mənfi tam ədədlər çıxanda natural ədədlər alınacaq. Mənfi ə, tam ədədlərdən natural ədədlər çıxdıqda isə elə mənfi tam ədədlər çoxluğunun özü alınacaq. Ədəb burda şərt yaza bilərik çünki kəsişmələri yoxdur. İndi isə keçək sonuncu çalışmamıza, nömrə 11-ə. A bəndidir. B alt çoxluğudur A-nın. B çoxluğu A çoxluğunun alt çoxluğu olarsa, B çoxluğuna A çoxluğuna tamamlayan çoxluğun Euler Venn diaqramı ilə təsvir edin. Bu A çoxluğu olsun, bu isə B çoxluğu olsun. Bu A çoxluğudur. Bu da B çoxluğudur. Alt çoxluq olduğuna görə bu formada işarə etdik. İndi tamamlayıcı çoxluğu BA çoxluğu bu xətlədiyim hissədir. Kənarda qalan bu xətlədiyim hissə tamamlayıcı çoxluğumuzdur. B variantında isə deyilir ki, A çoxluğu B çoxluğunun alt çoxluğudur. A çoxluğunu B çoxluğuna tamamlayan çoxluğu elə Venn diaqramı vasitəsilə göstərək. Yenə də ümumi, tutaq ki, bu B çoxluğu olsun, böyük çoxluqdur. A çoxluğu da onun alt çoxluğudur. A çoxluğunu B çoxluğuna tamamlayan bu kenarda çərlənmiş hissədir. Bu çoxluqda tamamlayıcı çoxluqdur. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu cür tam izahlı video dərslərin davamının gəlməyin istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidilə.